Milli təhsil brendimizi yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. Övladlarımız görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar, şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı, ədalətli, millətinə və dövlətinə sədaqətli bilgə insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq, yolumuzdan dönmədik, yola çıxdıq və sübut etdik ki, biz bacararıq, əzmlə, sevgi ilə hədəf konseptini yaratdıq. Hədəf İstehsan Liseyi, hədəfi böyük olanların liseyidir. Hədəfimiz, hədəfimiz olsun. Salam, hörmətli tamaşaçılar. Hədəf Liseyinin dəstəyi ilə dərs saatı verilişi efirdədir. Bugünkü dərsimiz Azərbaycan dili, mövzumuz mətn testlərinin izahı olacaq. Mətn testlərində bilirsiniz, iki cür suallar olur. Həm açıq, həm qapalı suallar olur. Açıq və qapalı suallar olmasından asılı olmayaraq, hamısı eyni mətn əsasında suallardır. Mətnlərimiz iki üslubda olur. Bədii və ya publistik mətnlər. Bədii və ya publistik mətn əsasında həm açıq, həm qapalı suallar düşür. Bu mətnlər əsasında suallar oxuyub anlama sualları adlanır. Və biz bugün sizindən oxuyub anlama suallarından 3 mirvari mətn əsasında cavab verəcək. 3 mirvari mətni bədii mətindir, bədii üslubda olan mətindir. Əvvəl mətnimizlə tanış olaq. Qədim zamanlarda Nardaran qalasının qırağında Xəzər dənizinin axar-baxarında tikilmiş bir evdə Piri Baba adlı qoca ilə onun nəvəsi Gülbala olurdu. Baba və nəvə gün batandan gün çıxana qədər qonşuların bağ-bağatında işləyir, meynələrin dibini belləyir, bostan becərir, pis yaşlı dolanırdılar. Bir dəfə səhər tezdən yerindən qalxıb həyətə düşən baba və nəvə qum üstündə qəribə ləpirlər gördülər. Bu ləpirlər böyük balıq qulağının izinə oxşuyurdu. Piri baba ilə Gülbala bir-birinin üzünə dinməz söyləməz baxıb heyrətlə ləpirlərin izinə düşdülər. Bu cümlənin altından xətt çəkilib bu cümlə ilə bağlı bir dəyişiklik olmalıdır. Gedib Xəzərin sahilində ətəklərini dalğalar döyəzləyən salqaya çatdılar. Gördülər ki, üç mirvari balıq qulağından çıxıb və qayanın üstündə qərar tutub. Piri baba nəfəsini dərib incinin birindən soruşdu. Adın nədir? Var dövlət. Gülbala babasını ətəyindən tutub dedi. Gəl bunu götürüb evimizə aparaq, yoxsulluğun daşını bir dəfəli yataq. Piri baba əlini qaldırdı, səbirli olmağa çağırdı. Qoy birindən soruşaq, deyə qoca ikinciyə tərəf döndü. Sənin adın nədir? Xoşbəxtlik. Ay baba, daha bundan gözəl nə olar? Gülbala sevincindən atılıb düşdü. Gəl xoşbəxtliyi evimizə aparaq. Bizim də özümüz gülsün. Həmişə xoşbəxt olaq. Piri baba üçüncü mirvariyə müraciət etdi. Bəs sənin adın nədir? Dostluq, doğruluq. Bax, bala, yapış bundan. Onu özümüzlə aparaq. Niyə ay baba? Quru dostluqdan, doğruluqdan nə çıxar? Dostluq, doğruluq heç də quru, boş şey deyil oğul. Bir gün var dövlət əldən gedə bilər. Piri baba bir neçə tanışının adını çəkdi. Onların necə yoxsullaşdığını, əl açıb dilənməyə məcbur olduqlarını dedi. Piri babanın dedikləri Gülbalanın ağına batdı. O soruşdu, bəs xoşbəxtlik necə baba? Oğlum, insan necə xoşbəxt olsa da, bir gün qəfil bədbəxtlik baş verib, onu çox ağır vəziyyətə sala bilər. Piri baba yenə də tanışlardan bir neçəsinin əvvəlcə xoşbəxt yaşadıqlarından, sonra fəlakətə düşüb bədbəxt olduqlarından danışdı. Babanın gətirdiyi bu misallar nəvəni inandırdı. Gülbala yenə soruşdu, bəs dostluq, doğruluq necə baba? Dostluq hər zaman sənin karına gələ bilər. Var dövlətini itirib yoxsullaşanda həqiqi dost qolundan yapışar, dayıq olar. Qoymaz ki, sən boynuna torba salaraq ona buna əl açasan. Doğru dost son tikəsini də səninlə bölüşər. Sənsiz boğazından bir qurtum su da keçməz. Piri babanın müdrik misallarını diqqətlə dinləyən Gülbala sal qayaya qalxdı. Dostluq doğruluq incisini götürüb bağrına bastı və aşağı düşdü. Qaça-qaça evlərini apardı. Mətnimiz bu idi. Və mətn əsasında həm qapalı, həm açıq olmaqla bir neçə suala fikir verəcək. Birinci sual. Olmaq, etmək sözləri əsasən mürəkkəb feillərin tərkibində işlənir. Bir neçə halda isə müstəqil məzmunu ifadə edə bilər. Mətnində işlənmiş et və ya ol sözlərindən biri müstəqil şəkildə hansı məzmunu ifadə etmişdir?
Qrammatika bəhsindən məlumatımız var ki, et və o sözləri mürəkkəb fellərin tərkibində olur. Amma doğulmaq mənasında olmaq, iştirak etmək mənasında olmaq, var olmaq mənasında olmaq və ya həll etmək mənasında, yerinə yetirmək mənasında etmək müstəqil məna verə bilər. Mətnə bir cümləmiz var idi. Qədim zamanların Ardaran qalasının qırağında, Xəzər dənizinin axar-baxarında tikilmiş bir evdə Piribabay adlı qoca ilə onun nəvəsi Gülbala olurdu. Yəni, bunlar həmin evdə yaşayırdı, məzmununu ifadə edir. Deməli, olurdu sözü tək başına cümlə özü olub, tək başına suala cavab verib və ifadə etdiyi məzmun yaşamaq mənasını ifadə edib. Deməli, düzgün cavabımız C variantı olacaq. Yerinə yetirmək, doğulmaq, bitmək və ya iştirak etmək mənalarında yox, konkret yaşamaq mənasını ifadə edəcək. İkinci sualımız. Hansı fikri mətnə aid etmək olmaz? Fikirlərimizlə tanış olaq. Doğrunu danışan möhtəşəm olar. Mətn bizə onu göstərir ki, hər zaman doğruluqdan, dostluqdan yapışmaq lazımdır. Deməli, doğrunu danışan möhtəşəm olar ki, biz doğrunu özümüzlə götürməliyik. Əbədi olan mülk yoxdur. Mətndə pul var, dövlət və s. haqqında danışıldı. Onların insan necə gəlirsə, elə də çıxıb gedə biləcəyini deydi Pir Baba. Deməli, əbədi mülk yoxdur. Xoşbəxt olmaq üçün ilk növbədə qarın deyil, göz toxulmalıdır. Yenə də mətndə Pir Babanın göz toxluğu bizim diqqətimizi çəkmişdi. Hansı ki, o nə var dövləti istəmirdi, nə də xoşbəxtliyi istəmirdi. Çünki bunlara artıq ehtiyacı yoxdur. Ona sadəcə olaraq dostluq və doğruluq, düzlük lazım idi. Həqiqət ən qiymətli sərvətdir. Yenə doğruluq hissəsində, üçüncü inci ilə, üçüncü mirvari ilə olan söhbətdə biz gördük ki, ən vacibi doğruluqdur. Qurunun oduna yaş da yanar fikrinin, mətnin hər hansı bir abzası, hər hansı bir hissəsi ilə əlaqəsi yoxdur. Düzgün cavab A variantı. Üçüncü sual. Mətnində işlənmiş boynuna torba salmaq frazioloji birləşməsi hansı mənada işlənmişdir? Mətnində verilmiş sizə nəzər salaq, dostluq hər zaman sənin karına gələ bilər. Var dövlətin itirib yoxsullaşanda həqiqi dost qolundan yapışar, dayaq olar. Qoymaz ki, sən boynuna torba salaraq ona buna əl açasan. Əl açmaq, dilənmək məzmunundadır. Deməli, boynuna torba salaraq, dilənərək kiməsə əl açasan məzmununu verəcək bizə. Bu cümlədə və ümumiyyətlə bu frazioloji birləşmənin məzmunu elə dilənmək mənasını ifadə edir. Hətta bunu bilməsək belə, frazioloji birləşmənin qarşılığını bilməsək belə, mətn əsasında bu suala cavab verməyimiz mümkün olardı. Ona buna əl açasan nə tərzdə? Dilənərək. D variantındakı cavab düzgün cavab olar. Başını aşağı əymək, utancaq olmaq, heç kimə boyun əyməmək, qabağını görməmək kimi ifadələr yanlış, dilənmək cavabı isə doğru cavab olar. Dördüncü sual. Mətnin üslubu ilə bağlı yanlış fikri müəyyənləşdirin. Dediyimiz kimi, mətn testlərimiz yalnız iki üslubda ola bilərdi, publistik və bədii. Bədii üslubda olan mətnlər sujetli olur adətən, obrazlı, poetik, məcazi mənalı sözlərin istifadə olunduğu mətnlərdir. İndi biz bu mətnlə bağlı doğru yanlışları müəyyənləşdirməliyik. Obrazlıdır, bəli. Nəsr formasındadır, bəli. Bədii üslubun əsas xüsusiyyətlərindən biridir. Nəzimlə və ya nəsrlə yazılması bu mətnimiz nəsrləndir. Xalq danışıq dilinə yaxındır, bəli. Sözlər həm poetik, həm informativ funksiyada işlənmişdir, bəli. Obrazlı sözlərimiz var idi. Amma analitik, kütləvilik və ya aydınlıq bu publisistik üslubun xüsusiyyətidir. Deyə bilərsiniz ki, mətn axı mənə də aydındır. Biz də oxuduq və hər kəs aydın oldu. Amma burada analitiklik anlayışı var ki, analitik təhlil etmə yalnız publisistik üslubun xüsusiyyətidir. Deməli, C variantındakı fikir bizim mətnə yox, publisistik üslubda olan mətnlərə aid doğru fikir olardı. 5-ci sual. Mətnin ilk cümləsindən seçilmiş hansı söz obrazlılıq yaratma baxımından digərlərindən fərqlidir? İlk cümləmiz qədim zamanlarda Nardaran qalasının qırağında Xəzər dənizinin axar-baxarında tikilmiş bir evdə Piribaba adlı qoca ilə onun nəvəsi Gülbala olurdu. Bu mətndə, bu cümlədə sözlərimiz iki funksiyada işlənmişdir. İnformativ və poetik. Yalnız bir sözümüz Xəzər dənizinin axar-baxarında ifadəsi obrazlılıq yaradıb. Və bu obrazlılıq yaratdığına görə digər sözlərdən qədim, Nardaran qalası, tikilmiş, qoca kimi sözlərlə eyni mənada olmayacaq. Və Xəzər dənizinin axar-baxarı poetik funksiyada, digərləri isə informativ funksiyada işlənmiş olacaq. 6-cı sual. Mətnə əsasən klasteri doldurun. Baba ilə bağlı doğru fikirlər seçmək lazımdır. Baba obrazı ilə bağlı, Pir Baba obrazı ilə bağlı doğru fikirlər seçmək lazımdır. Klaster sualları iki hissədən ibarətdir. Sol tərəfdə əsas anlayışımız var. Sağ tərəfdə isə neçə xanamız boşdursa, həmin boş xanalar qədər doğru cavablar yazmalıyıq. Pir Baba ağıllıdır. Başqa hansı cavab
Piri babanın xüsusiyyətini ifadə eləyə bilər. Müdrikdir, ifadə eləyə bilər. Dünya görmüşdür, ifadə eləyə bilər. Təcrübəlidir, olar. Halal zəhmətlə dolanır, olar. Yəni A, B, C və Y variantındakı cavablar 2-3 xanalarının yerinə yazıla bilər. Amma D variantındakı cavab, qərarsızdır cavabı, heç bir xanaya yazıla bilməz. Piri baba ilk əvvəldən 3 mirvarini gördüyü andan onların hansının necə olduğunu bildiyi andan qərarlı idi. O özü ilə xoşbəxtliyi və ya var dövləti yox, məhz dostluq doğruluğu götürəcəkdi. Deməli, D variantındakı qərarsızdır cavabı yanlışdır. 7-ci sual. Çərçivə daxilindəki mətnlə əsas mətnin üslubu xüsusiyyətlərini müqayisə edin. Əsas mətnimiz bədii üslubda olan mətni idi. Bunu bayaq qeyd elədik. Klassik nəzəriyyə mütləq qara cismin şüalanma spektrlərinin qənaətbəxş təsvirini verə bilmirdi. İşığın qaz halında olan maddələrin şüalanması və əksinə udulması zamanı müşahidə olunan xətti spektrləri klassik fizika çərçivəsində öz cavablarını tapa bilmirdilər. Bu mətn gördüyünüz kimi fizika sahəsinə aid elmi, akademik üslubda olan bir mətndir. Elmi üslubda olan bir mətndir. Elmi üslubun əsas xüsusiyyəti nədir? Elmi üslubun əsas xüsusiyyəti termin sıxlığının olmasıdır. Konkretlikdir, məntiqlikdir, ardıcıllıqdır, düsturlardan, sxemlərdən istifadədir və s. İndi, variantlarda verilmiş termin sıxlığı əsas mətnimizə yox, çərçivə daxilində verilmiş elmi üsluba aiddir. Obrazlıdır, əsas mətnimizə aiddir. Funksionaldır, bu bütün üslubların oxşar xüsusiyyətidir. Bütün 5 üslubumuz funksionaldır. Ədəbi dil normalarına tabidir. Yenə bütün üslublarımız ədəbi dil normalarına tabi olurlar. Əgər bir üslub biliniz ədəbi dil normalarına tabi deyilsə, bu hər hansı bir üslubda sayıla bilməz. Və konkretdir. Konkretlik də yenə çərçivə daxilində verilmiş elmi üslub üçün aid ola bilər. Çünki bədii üslub konkret olmaq şərtində deyil. Bədii üslub daha çox obrazlı funksiyasını yerinə yetirir. Düzgün cavab A variantı olacaq. A və Y cavabları çərçivə daxilindəki mətnə, obrazlılıq əsas mətnə, C və D variantındakı cavablar isə oxşar xüsusiyyətə aid olacaq. 8-ci suala baxırıq. Mətnin birinci hissəsində hansı sözlə başlayan cümlədə sözlərin yeri dəyişdirilməlidir? Birinci hissə dedikdə, ümumi mətnində ola bilər ki, mətni, müəllif və ya test tərtibçisi müxtəlif hissələrə bölsün. Bu, bizim götürdüyümüz əsas giriş nəticə hissələri deyil. Müxtəlif hissələrə bölə bilər. 8, 10, 1, 5, neçə hissəyə isə bölə bilər mətni. Və mətnimizin birinci hissəsində yazılmış cümlələrdən birində sözlərdən birinin yeri dəyişdirilməlidir. Və həmin cümləni tapmaq lazımdır ki, o cümlədə nə baş verib, obrazlılıq baxımından nə pozulub, biz onu yerinə qaytaraq. Baba və nəvə gün batandan gün çıxana qədər qonşuların bağ-bağatında işləyir deyə bir fikir var. Amma doğrusu necə olardı? Baba və nəvə gün çıxandan gün batana qədər işləyir formasından düzəliş olunmalıydı. Obrazlılıq məhz bu cümlədə pozulub. 9-cu suala baxırıq. Mətnin 5-ci hissəsinə əsasən səbəb-nəticə əlaqəsini qurun və cədvəlin müvafiq xanalarına yazın. Dostluq, doğruluq necə? Deyə uşaq soruşur. Dostluq hər zaman sənin karına gələ bilər. Var dövlətini itirib yoxsullaşanda həqiqi dost qolundan yapışar, dayaq olar. Qoymaz ki, sən boynuna torba salaraq ona buna əl açasan. Doğru dost son tikəsində səninlə bölüşər. Sənsiz boğazından bir qurtum su da keçməz. Bunlar səbəbdir. Nəvəni inandırmaq üçün babanın söylədikləridir. Piri babanın müdrik misallarını diqqətlə dinləyən Gülbala salqaya qalxdı, dostluq doğruluğu incisini götürüb bağrına bastı və aşağı düşdü, qaça-qaça evə getdi. Deməli, səbəbimiz olacaq piri babanın nəvəsini inandırması, piri babanın dostluq doğruluğu haqqında danışması, nəticəmiz olacaq Gülbalanın dostluq doğruluğu incisini özü ilə götürməsi. Bu olacaq bizim səbəb-nəticə əlaqəmiz. 10-cu sualımız. Mətnin son abzasında məcazi mənada işlənmiş sözü seçin və mətnindən kənar cümlədə həqiqi mənada işlədin. Piri babanın müdrik misallarını diqqətlə dinləyən Gülbaya salqaya qalxdı, dostluq doğruluğu incisini götürüb bağrına bastı və aşağı düşdü, qaça-qaça evlərinə qayıtdı. Bu cümlədəki müdrik misallar ifadəsindəki müdrik sözü məcazi mənada işlənmişdir. Son abzasında məcazi mənada işlənmiş ifadə müdrik. Və müdrik sözünü biz mətnindən kənar fərqli cümlədə əks mənada işlətməliyik. Yəni, əgər mətnində həqiqidirsə məcazi, məcazidirsə həqiqi məzmunda yeni cümlədə işlətməliyik. Piri babanın müdrik misalları, müdrik sözü bu cümlədə məcazi olduğuna görə, biz müdriki həqiqi mənada fərqli cümlədə işlətməliyik. Müdrik qocalardan aldığım nəsihətlər mənə həmişə işıq tutur. Müdrik qocalar ifadəsində, müdrik sözü isə artıq həqiqi mənada olacaq. Bu formada fərqli cümlələrdə siz də bunu işlədə bilərsiniz. 11-ci suala baxırıq. Mətnin
ən az 4 başlıqdan ibarət planını tərtib edin. Mətnin planı dedikdə nə nəzərdə tutulur? Mətn müxtəlif hissələrdən ibarətdir. Giriş, əsas və nəticə. Əgər mətn üçün plan tərtib ediriksə, birinci planımızın birinci hissəsi mətnin girişini, sonuncu hissəsi isə nəticəsini ifadə etməlidir. Əsas hissəni adətən 2-3 başlıqdan ifadə edərək plan tərtib edirik. Mətndə 4, sualda 4 başlıq istəyirsə, birinci girişi ifadə edəcək. Girişi ifadə edəcək. Necə? Nardaran qalasında yaşayan baba və nəvə və yaxud Piri baba və onun nəvəsi, Piri baba və Gülbala. Bu tip giriş verə bilərik, girişi plan hissəsini ifadə edə bilərik. İkinci, heyratamiz ləfirlər, qəribə izlər, Piri baba və Gülbalanın təəccübü, bir, əsas hissə üçün bir. İki, incilərlə söhbət, mirvarilərlə söhbət. Bu da bizim ikinci hissəmiz. Yəni, əsas hissə üçün iki başlıqdan ibarət plan tərtib elədik. Və nəticə hissəsinin planı ne ola bilər? Gülbalanın seçimi. Gülbalanın qərarı, dostluq incisinin götürülməsi. Bu tipdə nəticə hissəsini ifadə edə biləcəyimiz plan tərtib edə bilərik. 12-ci suala baxırıq. Çərçivə daxilində verilmiş parça mətnin nömrələnmiş hansı hissəsindəki fikirləri qüvvətləndirə bilər? Piri babanın bir dostu var idi. Həmin dost heç vaxt gəlirinin hesabını aparmazdı, vaxtı ilə atasından qalan iki dəyirmanını işlədib, yaxşı var dövlət qazanmışdı. Bir gün dəyirmanlardan birinin divarına çat düşdü, heç bir həftə çəkmədi ki, dəyirman açdı. İkinci dəyirman çayın qırağında yerləşirdi, bir neçə il sonra həmin dəyirmanı güclü sel dağıtdı, indi həmin dostu başqa bir dəyirmanda fəhləliyə edir. Mətnimizin hansı hissəsinə aid ola bilər? Mətnində əsasən 3 mirvari ilə söhbətdən biz gördük ki, birinci mirvari var dövləti tərənnüm edirdi, ikincisi xoşbəxtliyi ifadə edirdi, üçüncüsü isə dostluq doğruluğu. Və bu hissədə bizə var dövlətin necə keçici olduğunu, var dövlətin bir anda insan əlindən çıxa biləcəyini ifadə edir. Deməli, mətnimizdə ikinci hissə kimi göstərilən və var dövlətlə bağlı olan mirvari ilə söhbətdən sonra bu abzası artırmaq olar, cədvəldəki, çərçivədəki hissəni artırmaq olar. 13-cü sual. Altından xətt çəkilmiş cümlədə hansı sözlərin yerini dəyişsək, məna əlaqəsi düzgün qurular. Piri baba ilə Gülbala bir-birinin üzünə dinməz söyləməz baxıb, heyrətlə ləpirlərin izinə düşdülər. Yaxşı olar ki, Piri baba və Gülbala bir-birinin üzünə heyrətlə baxıb, dinməz söyləməz ləpirlərin izinə düşdülər. Yəni, dinməz söyləməz baxıb heyrətlə düşməkdənsə, heyrətlə baxmaları, və dinməz söyləməz ləpirlərin izinə düşməsi daha uyğun, leksik normanın tələbinə cavab verəcək formada olmuş olar. 14-cü suala baxırıq. Mətnin ikinci hissəsini xülasə şəklində yazın. Xülasə sualları dediyimiz kimi iki cür olur. Əsas mətnin xülasəsi və ya hər hansı bir abzasın xülasəsi. Əsas mətnin xülasəsini 3, 4, 5 cümlə ilə ifadə edirik. Verilmiş abzasın xülasəsini isə bir cümlə ilə ifadə edə bilərik. Burada göstərilmiş avzası, göstərilmiş hissəni xülasə şəklində necə ifadə edə bilərik? Adın nədir? Var dövlət, Gülbala babasının təyinindən tutub dedi, gəl bunu götürək. İkinci mirvardan soruşurlar, sənin adın nədir? Xoşbəxtlik. Ay baba, gəl bu mirvarını götürək deyir. Üçüncü mirvardan soruşurlar, bəs sənin adın nədir? Dostluq, doğruluq. Bax, bala, bundan yapış, onu özümüzlə aparaq. Xülasəni biz iki cür ifadə edə bilərik. Bir, mətnin verilmiş hissəsində başlığı ilə, yəni mətnin verilmiş hissəsində Piri babanın 3 mirvaridən sual soruşması və onların cavabı əsasında dostluq, doğruluq mirvarisini seçməsi haqqında danışılır. İkincisi isə mətnində danışılır ifadəsini vermədən birbaşa. Piri baba 3 mirvaridən adlarını soruşur, yekunda dostluq, doğruluq mirvarisini seçir. Hər iki formada cavab verə bilərik. Yəni, mətnində bu haqda danışılır cavabınız da doğrudur. Sadəcə, ümumi ifadəni yığcamlaşdırıb, məhdudlaşdırıb bir cümlə şəklində, iki cümlə şəklində saxlamamız da kifayət edir. Bu bizim xülasəmiz idi və mətnimizlə bağlı son suala keçid alırıq. 15-ci sual. Dost, dar gündə tanınar, atalar sözünü şərh edin. Fikrinizi ən az 3 cümlə ilə ifadə edin. Dost, dar gündə tanınar. İnsanlar çətinliyə düşdükdə dostlarına daha çox ehtiyac duyurlar. Və həqiqi dostlarda insanlar məhz bu günlərində yanlarında olurlar. Mətnində də danışılır ki, bax, bu isə önəmlidir. Yəni, sualın şərtində qeyd olunmasa belə mətnə əsasən cavab verin cümləsi, siz ümumilikdə cavab verərkən mətnə də bir bağlama eləyin, mətnə də bir aparın, sualınızın cavabını bir mətnə aparın və qaytarın. Bir babanın da söylədiyi kimi,
Əsil sərvət dostluq sərvətidir. Qırılmaz sərvət, bitməz, tükənməz sərvət dostluq, doğruluq sərvətidir. Ona görə də bizim də ətrafımızda əsil dostların sayı çox olmalıdır. Formasında fikrimizi tamamlaya bilərik. Bununla da bugünkü dərsimiz başa çatdı. Xatırladaq ki, dərs saatı verilişi Hədəf Liseyinin dəstəyi ilə hazırlanır. Sağ olun.